Azərbaycan Xarici İşlər Nazirliyi Rusiya prezidenti Vladimir Putin'in Dağlıq Qarabağla bağlı fikirlərinə münasibət bildirib. Nazirlikdən bildirilib ki, Azərbaycan Rusiya tərəfinin Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üçün göstərdiyi səyləri yüksək qiymətləndirir. Rusiya Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının daimi üzvüdür və adətən Minsk qrupunun 3 həmsədr dövlət arasından bölgəmizə birbaşa həmsədr olan və onunla çoxillik tarixi əlaqələri olan yeganə ölkədir. Bu, Rusiyanın Cənubi Qafqazda təhlükəsizliyin, sabitliyin və sülhün möhkəmləndirilməsində birbaşa marağını izah edir. Müsahibədə Rusiya dövlətinin vasitəçiliyi ilə bu il 9 noyabr tarixli razlaşmanın əldə olunmasında oynadığı mühüm rol haqqında kifayət qədər ətraflı məlumat verilib. Rusiya prezidentinin şəxsi rolu. Bu il 9 noyabr tarixli üçtərəfli bəyanatı altındakı imzası onun sülh prosesinə son dərəcə əhəmiyyətli töhfəsini və bu prosesin geri dönməzliyinə bir zəmanətdir. Rusiya dövlətinin prezidentinin üçtərəfli bəyanatın mühüm bir nailiyyəti kimi qan tökülməsinin dayandırılması olduğuna dair qiymətləndirilməsini tamamilə bölüşürük. Azərbaycan tərəfi müharibənin ilk döyğələrindən bəri Beynəlxalq Birliyin atəşkəs çağırışlarını həmişə və tamamilə dəstəkləyib. Nazirlikdən verilən açıqlamada qeyd olunur ki, Rusiya prezidenti öz müsahibəsində Həll prosesi tarixinə də toxunub. Vladimir Putin-in beynəlxalq hüquq nöqteyi-nəzərindən həm Dağlıq Qarabağın, həm də onun ətrafında olan bütün bölgələrin Azərbaycan ərazisinin ayrılmaz hissəsi olduğu barədə sözlər xüsusi əhəmiyyət kəsb edir. Rusiyanın bu mövqeyi BMT Təhlükəsizlik Şurasının qətnamələri, AİT-in və digər beynəlxalq təşkilatların qərarlarının möhkəm təməlinə söykənir. Rusiya prezidentinin verdiyi müsahibədə səsləndirilən ölkəmizin işğal olunmuş ərazilərinin Ermənistanın nəzarəti altında olması barədə açıqlaması son dərəcə mühüm xarakter daşıyır. Bu açıqlama Erməni tərəfinin dünya ictimaiyyətini aldatmaqla Azərbaycanın işğal olunmuş ərazilərində Ermənistanın yaratdığı qanunsuz rejiminə ön plana gətirmək cəhdlərinin tamamilə uğursuz olduğunu təsdiq edir. Eyni şəkildə Ermənistan rəhbərliyinin münaqişə çərçivəsinin genişləndirilməsi və münaqışəyə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının cəlb etmək cəhdləri əsassız oldu. Rusiya prezidenti müsahibəsində bir daha açıq və aydın şəkildə heç kimin Ermənistan ərazisinə təcavüz etmədiyini bəyan etdi. Beləliklə, bütün döyüş əməliyyatlarının 1990-cı illərdə Ermənistanın silahlı qüvələri tərəfindən işğal olunmuş, yalnız ölkəmizin ərazisində baş verdiyi barədə Azərbaycanın mövqeyi təsdiqləndi. Xüsusilə qeyd olunmalıdır ki, Rusiya prezidenti Ermənistan tərəfinin cari ilin 9 noyabr tarixli razlaşmaların şərtlərinin yerinə yetirməkdən ehtimal edilən imtinanı böyük səhv və hətta intihar kimi xarakterizə etdi. Bu qiymətləndirməyə tamamilə şərik oluruq. Rusiya prezidentinin müdrikcisinə qeyd etdiyi kimi, Rusiyanın fəal dəstəyi ilə əldə olunan üçtərəfli bəyanat münasibətlərin uzunmüddətə normalaşdırılması üçün yaxşı zəmin yaradır, deyə nazirlikdən bildirilə